Paytaxtın səs-küyündən, sıxlığından bəzənlər bayramda bölgələrə üz tutdu. Bəs indi haqqında danışacağımız kəndin az yaşlıları hara üz tutsun? Axı o məktəbdə, kənddə məktəb 4-cü sinifə kimidir? Bəs cavabdeh qurum bu barədə nə deyir? Bunu sürətdən biləcəksiniz. Kimisi avtomobillə, olmayanlar isə piyada elm arxasınca tələsirlər. Gördüyünüz bu kadrlar Cəlilabadın güneyli kəndindəndir. Kənd sakinləri deyir ki, kəndlərindəki məktəb 4-cü sinifə qədərdir. Övladları ibtidai təhsili başa vurduqdan sonra oxumaq üçün qonşu kəndlərdəki məktəblərə getməlidir. Getməyənlər isə oxumadıqları üçün savadsız qalırlar. Sonradan Xəlləbət kəndində oxuyurlar məktəbi. Aparıb gətirmək çox çətindir. Valideynlər deyir ki, hər gün uşaqları tezdən məktəbə aparıb, dərs bitərindən sonra isə yenidən evə qaytarırlar. Demək olar ki, bütün günləri itmiş olur. Maşını olan maşınla aparır, amma qalan uşaqlar isə piyada gedirlər. Kəndimizin məktəbi ibtidai məktəbdir. İbtidaini qurtarandan sonra uşaqlar qonşu kəndlərə üz tuturlar. Qarağaz kəndinə, Qaradağlı kəndinə, İncirli kəndinə, Közbağ, Xəllabad gedib gəlmək çətindir. 10 yaşında uşağa, 8 yaşında uşağa bu yolları qət eləmək çox çətin. Problemə aydınlıq gətirən Lənkəran Astara Regional Təhsil İdarəsindən bildirildi ki, məsələ Lənkəran Astara Regional Təhsil İdarəsinin rəhbərliyi tərəfindən diqqətdə saxlanılır. Yaqub Mehdioğlu, Vüqar Qalibovlu, Space TV, Cəlilabad.